Salam, hər vaxtınız xeyir əzxanımlar. Bugün mən sizinlə öz baklava reseptimi bölüşəcəyəm. Bunun üçün sizə lazım olan ərzaqlar: un, kərəyağı, xaman, bütöv ağlı sarılı yumurta, quru maya və halalıq üçün duz, süd, İçlik, şəkər bura içliyi ilə eynidir, təmizlənmiş, öldürmüş qoz, fındıq ləpəsi, şəkər tozu və il, ərinmiş kərəyağı, hər edilmiş kərəyağı, şərbət üçün şəkər tozu, su, limon dozu və səfəran, lazım olan ərzaqlar bunlardır. İşimizə ilk öncə kərəyağını tavaya qoyaraq, soba üzərində yumşaltmaqla başlayırıq. Qaynatmağa ehtiyac yoxdur. Kərəyağı yumşalsa, bəs edər. Ardınca unumuzu ələkdən keçiririk. Bu əsnada yumşaltdığımız kərəyağını qaynar olduğu üçün gözlədirik. Bir qədər ilıq olsun. Qaynar şəkildə əlavə etmək olmaz. Unumuzu əliyirik. Ortasında yuva açırıq. Ora yumurta, xaman, quru mayamızı və tuzumuzu əlavə edirik. Üzərinə yumşaltdığımız kərəyağımızı ilıq şəkildə əlavə edirik. Mütləq ilıq olmalıdır, yoxsa yumurta bişər. Sonra südü qazana əlavə edib, yenə də soba üzərində ilıq olana dək isidirik. Kərəyağı ilə eyni südü də ilıq şəkildə əlavə etməliyik. Sonra qarışımızı əlimizlə yoğurmağa başlayırıq və az-az ilıq şəkildə südümüzü də əlavə edirik. Dəyərli xanımlar, şəkər bura xəmirimizdə qeyd etmişdik ki, şəkər bura xəmirimiz bərk olmalıdır. Ancaq baklava xəmirimiz şəkər bura xəmirindən yumşaq olmalıdır. Biz onları çünki kündələrə ayırıb, çox nazik yuxalar açmalıyıq, ona görə də xəmirimiz yumşaq olmalıdır. Xəmirimizi yaxşı-yaxşı yoğururuq. Budur, xəmirimiz hazırdır. Gördüyünüz yumşaqlıq da bu cür olmalıdır. Sonra qabın içərisinə qoyurub, üzərini streçlə və dəsmalla örtüb, haradasa 2-2 saat yarım dincəlməyə qoyuruq. Xəmirimiz dincəldiyi ərəfədə biz şərbətimiz üçün zəfəranı dəmləyirik. Bunun üçün 1 list baklavaya 4-5 tel zəfəran stəkana qoyuruq, üzərinə qaynar su yarıya qədər tökürük və ağzına nəlbəki örtərək isti bir yerdə 1 saat və ya 2 saat dəmə qoyuruq. Çox dəmlənməyi zəfəranımızın rənginə və dadına da təsir edəcək, daha yaxşı dəm alması məsləhətdir. Xəmirimiz acıdır, dincəldi, budur və biz onları, xəmirimizi hissələrə bölürük. İlk öncə 2 böyük hissəyə ayırırıq, bu hissələri biz baklavamızın altı və üstü üçün ayırırıq. Sonra xırda kündələrə ayırırıq. Deməli, əziz xanımlar, mütləq mətbəx tərəsindən istifadə etməliyik, dəqiq olsun deyə kündələrimizin ölçüsü. Sonra mən sizə burada, demək, soba sinimin ölçüsü diametri 30-32 cm-dir. Həmin bu soba sinisində bir list, yəni paxlava üçün bizə lazım olan kündələrin qramajları bunlardır. 6 və üstü üçün 181-186 qram tutdum kündənin. Arası üçün daha xırda olmalıdır. 40-45 qram həcmində kündələri tutdum. Arası üçün ona görə balaca tuturuq ki, bizim paxlavamızın əsas demək incəliyi odur ki, yəni kündələr xırda olur və yuxalar hədsiz nazik, kağız nazikliyində olmalıdır ki, paxlavamız daha kövrək olsun və daha ləzzətli olsun. Üstü isə üçün isə niyə görə böyük tuturuq? Çünki altı və üstü qalın olmalıdır, yox
qalar bizdə 6 yana bilər. Ona görə üstü isə gözəl görüntü üçün qalın olmalıdır. Əziz xanımlar, xəmirimizin yumşaqlığı bu cür olmalıdır. Kündələrimizin hamısına, yəni ayırdığımız hissələrimizin hamısını kündələyirik yaxşıca. Ardınca bu kündələrimizi, əziz xanımlar, mən normada 10-11 qat olmalıdır baxlav, amma mən burada 13 qat, 13 gündə eləmişəm və baxlavamızı 13 qatdan hazırlamışam. Sonra kündələrimizi bir siniyə yığırıq, üzərinə streçlə mütləq bağlamalıyıq, çünki kündələr çoxdur, hazırladığımız, açdığımız müddətdə qaysaqlaya bilər üzəri. Sonra başlayırıq, demək, paxlamızı hazırlamağa. İlk öncə mənim tavam yapışmaz tava olmasına baxmayaraq, mən onu yenə də qarantiya üçün kərə yağı ilə yaxşı-yaxşı yağlayıram. Yoxsa əks təqdirdə paxlamamızın altı yapışa bilər. Sonra keçirəm kündələrimizi, demək ki, yuxalarımızı açmağa. İlk öncə alt qatda başlayırıq. Yenə qeyd edirəm, kündəmiz böyükdür, alt qat qalın olmalıdır. Dəyərli izləyicilərin xahişi ilə, istəyi ilə mən ilk dəfə olaraq video üçün kündələrimi kraxmal, yəni nişasta ilə açıram, əziz xanımlar. Həmişə onunla açmışam. Bu dəfə sizin istəyinizlə nişasta ilə açdım və bunun demək ki, nəticəni, müşahidələrimi sizinlə bölüşmək istəyirəm. Nişasta ilə açmaq düzdür, daha rahatdır. Amma yəni, indi qədər onunla açmışam, elə də bir fərq mənim üçün olmadı. Amma təzə başlayan, təzə yuxu açmağı öyrənən xanımlar nişasta ilə açsanız sizə daha rahat olacaq. Onunla fərq odur ki, onunla açdığınız zaman daha az istifadə olunmalıdır ondan, çünki qalınlaşdırır yuxamızı. Amma nişasta bir o qədər də qalınlaşdırmır. Amma yenə də az istifadə etsəniz, daha yaxşı olar. Budur bizim ilk qatımız hazırdır. Yağladığımız tabamıza qoyuruq bu yuxamızı. Xatırladım ki, əziz xanımlar, ilk qata içlik səpilmir. İlk qatı, demək ki, içlik səpdiyimiz təqdirdə yana bilər. Yanma ehtimalı olduğu üçün birinci qata içlik səpilməsi məsləhət deyil. Keçirik ikinci qatımızı hazırlamağa. Yenə qeyd edirəm, yuxalarımız hədsiz nazik olmalıdır. Kağız nazikliyində olmalıdır. Ona görə də bir qədər doğrudur baklava yuxasını açamaq. Çətindir, amma məsələn siz yuxanı açdığınız demək açdığınız təqdirdə darta-darta da aça bilərsiniz, əlinizlə də genişləndirə bilərsiniz, amma ehmalca açmalısınız ki yuxalar cırılmasın. Təzə yuxa açmağı öyrənən xanımlar, paxlava xəmirini dairəvi açmaq şərt deyil, çünki əyri olan hissələrdən kəsib, digər hissələrə calaq da verə bilərsiniz. Paxlavanın içərisində bu hiss olunur. Yəni, problem deyil bu. Əsas olan odur ki, yuxalar ədsiz, nazik olmalıdır. Əziz xanımlar, yenə qeyd edirəm, birinci qata biz içlik səpmirik. Onun əvəzində onu yaxşı-yaxşı ərinmiş kərə yağı ilə yaxşıca yağlayırıq poça vasitəsilə. Sonra ikinci qatımızı onun üzərinə sərərək tarım çəkirik, qırış qalmamalıdır. Qıraqdan darta-darta tam səliqəli şəkildə qoyuruq. Sonra həmin ikinci qata artıq yağ vurmuruq, əziz xanımlar. Mən paxlava, demək, paxlavaların arasına yağı vurmuram, ancaq birinci qata vururam, içlik səpmədiyimizə görə. Təkcə, demək, bütün qatlara, bundan sonraki 12 qata, yəni 11 qata, daha doğrusu üst və birinci hissədən başqa içlik səpirəm təkcə, yağ vurmuram. İçliyimizi də birbaşa dökmürük, hissə-hissə bütün hissələr eyni bərabərdə olmalıdır. İçlik nə çox olmamalıdır, nə də az olmamalıdır. Budur biz 3-cü qata artıq keçmişik. Yenə qeyd edirəm. Əziz xanımlar, yuxalarımız səhətsiz nazik olmalıdır. Yuxaların formasının yəni, dairəvi olmaması problem deyil. Bu paxlava xəmiridir. Əyri
olan yerlərdən kəsib digər yerlərə calaq edə bilərsiniz. Bir də yoxluğunu açdıqdan sonra əlinizlə də ehmalca dartaraq genişləndirə bilərsiniz. Əsası odur ki, yuxalarınız nazik olsun. Biz prosesi eyni ardıcılıqla davam etdiririk. Yuxalarımızı nazik açırıq, səririk digərinin üzərinə. Sonra içlik səpirik, eyni bərabərdə, eyni demək, miqdarda hər tərəfə eyni səpirik. Beləcə davam elətdiririk. Əziz xanımlar, məni izləyən xanımlar, hələ də kanalıma abunə olmamışsınızsa, abunə olun. Rəylərinizi, düşüncələrinizi mənə yazaraq, hətta suallarınız, nə sizə qaranlıq qalır, nə maraqlıdır və ya hansı kanalımda hansı videoları, hansı yeməkləri, hansı şirniyyatları görmək istəyirsiniz. Bütün bu geri fikirlərinizi, geri düşüncələrinizi mənə bildirin, mən də dəyərləndirim və sevə-sevə verdiyiniz sualları cavablandırım. Dəyərli xanımlar, reseptlər, videoların reseptləri, yəni yeməklərimin reseptləri. Əgər mənim YouTube kanalımdan izləyirsinizsə və kompüter vasitəsilə daxil olmuşsunuzsa kanala, o zaman videonun demək, açıqlama bölümünə daxil olun. Orada çox geniş şəkildə resept yazmışam. Yox, əgər telefon vasitəsilə daxil olmuşsunuzsa, həmin bu izlədiyiniz videonun demək, alt hissəsində sağ küncdə 3 bucaq işarəsi var. Ora toxunaraq reseptləri əldə edə bilərsiniz. Mən paxlava üçün demək, həm bəzi xanımlar qeyd edir soba, demək, sobanın qazın sobasında, qaz peçinin sobasında hazırlayırlar. Onun listi daha böyük olur. Sobasının isə daha böyük olur. Onun üçün də ayrıca resept yazmışam. Və bir də dəzgah üstü sobalarda mənimki kimi qablar daha xırda olur, daha demək, kiçik həcmli olur. Məsələn, məndə 30 sm, 32 sm diametrindədir qabım. Həmin qab üçün bir list paxlava üçün ayrıca resept yazmışam ki, xanımlar üçün daha asan da olsun. Porsiyaları bölmək bəzi xanımlar üçün çətin olduğu üçün bunu düşünmüşəm sizin üçün, əziz xanımlar. Yox, əgər videolarıma Facebook səhifələrində, Facebook qruplarında rast gəlmişsinizsə, izləyirsinizsə, əziz xanımlar, mütləq videonun başında link qoyuram, onu ora daxil olun və kanalımdan reseptləri əldə edin. Budur bizim proses, yenə yəni ardıcılıq davam edir, yuxaları açırıq, üzərinə içlik səpirik. Əziz xanımlar, yenə qeyd edirəm, mən yağı yuxalara vurmuram, aralara demək, yağlamıram. Təkcə içlik yağlayıram. Videonun irəlidə görəcəksiniz yağı necə tökdüyümü. Onu da qeyd etmişəm. Xanımlar, demək ki, sizin üçün problem yaradarsa, gördüyünüz kimi mənim özümdə də bəzən olur. Çünki baxlava yuxası yenə qeyd edirəm, çox nazik, çox həssas, çox belə incə olduğu üçün problem yarana bilər açılan zaman. Narahat olmayın. Oxlov, yəni bir tərəfdən əlinizlə də darta-darta aça bilərsiniz. Əsas odur, yuxalar cırılmasın və nazik olsun. Çox xanımların verdiyiləri sual yadıma düşdükcə burada qeyd etməyə çalışıram. Şəkər bura xəmirindən paxlava və ya paxlava xəmirindən şəkər bura hazırlamaq olarmı? Belə bir sual verir həm hər dəfə xanımlar. Əziz xanımlar, paxlava xəmirində fərq şəkər bura xəmirindən odur ki, həm burada yumurta paxlava xəmirində demək bütün şəkildə istifadə olunur, ağlı sarılı, amma şəkər bura xəmirində isə təkcə sarısından istifadə edirik. Fərq bir ilk odur. İkincisi də demək, şəkər bura xəmiri bərk olmalıdır. Çünki biz onun üzərində naxışladığımız zaman naxışlar itməsin, daha rahat olsun əlimizdə
demək, naxışlamaq biraz vaxt aldığı üçün ərimizdə əriyə bilir. Ona görə də bərk olmalıdır. Baxlava xəmiri isə nisbətən daha yumşaq olmalıdır. Çünki biz orada küngələr açırıq, bizə rahat olsun, daha incə demək, xəm yuxaları açmaq üçün biz demək, baxlava xəmirini daha yumşaq etməliyik. Ona görə də məsləhətdir ki, şəkərbura xəmiri ilə baxlava xəmirini ayrı-ayrı yoğurasınız. Birlikdə mən yoğurmuram, sizə də məsləhət bilmirəm. Yadıma düşdükcə xanımların suallarını videolarımda cavablandırmağa çalışacağım hər dəfə xanımlar. Ona görə də suallarınızı ünvanlandırın. Sevə-sevə cavablayın. Və biz sonuncu qata keçdik. Ən üst qata. Əziz xanımlar, ən üst qatı səliqəli açmağa çalışın. Çünki üzəri estetik baxımdan daha gözəl, daha xoş görünsün deyə səliqəli olmalıdır. Ara qatları videoda izlədiniz bayaq, amma yenə mən qeyd edim, əziz xanımlar. Naziklik dərəcəsini yoxlamaq üçün hər dəfə altına yazılı, ya kitab, ya qəzetmə qoyun. Əgər tam şəkildə oxunursa, demək, kündələriniz, ara kündələriniz, daha ara yuxalarınız daha ideal naziklikdədir. Budur, biz üst qatımıza da artıq yerləşdirdik. Və qıraqlarını səliqəyə salırıq. Daha gözəl görünsün, daha səliqəli görünsün deyə qıraqlarını səliqəyə salırıq. Əziz xanımlar, demək biz üzərinə ən son qatı qoyduqdan sonra birbaşa kəsmirik. Videoda belə görünə bilər, amma mən 20 dəqiqə dincəltdim. Nəyə görə? Çünki biz dincəltmədən kəssək, bu zaman üst qat bıçağa yapışacaq və çıxacaq. Bizə də narahat kəsən zaman maneçi törədəcək. Ona görə də məsləhətdir ki, üst qatı qoyduqdan sonra 20 dəqiqə paxlavanı dincəltəsiz, ondan sonra kəsməyə başlayasınız. Və kəsməni də birbaşa kəsməmək məsləhətdir. Gördüyünüz kimi, mənim özümdə əvvəlcə iz salıram. Burada mən əsasən sizlər üçün, dəyərli izləyicilərim, görüntü, gözəl görüntü üçün ulduz formasını da kəsirəm. Əvvəlcə gördüyünüz kimi izlər salıram. Çünki səhv etdiyimiz təqdirdə iz saldığımız üçün düzəldə bilərik səhvimiz. Amma birbaşa kəsdiyim zaman artıq geriyə dönüşü olmur. İz saldıqdan sonra bıçaq vasitəsilə sonuna qədər, ən alt qata qədər biz paxlavamızı formalı olaraq kəsirik. Mütləq ən alta qədər öncədən kəsilməlidir. Budur, biz 8 görşəli ulduz şəkildə mən kəsdim. Bunu da yenə özünüz izləyirsiniz. Yəni, demək ehtiyac yoxdur. Əvvəlcə, demək, diaqonaldan ancaq xətlər çəkirik. Sonra onlara paralel olaraq görşələrini də kəsirik. Və budur. Kəsdik. Ardınca yumurta sarısını, ağını sarıdan, demək, yumurtanın ağını sarısını ayırırıq. Sarısı vasitəsilə paxlavamızın üzərini, demək, sarı ilə yağlayırıq. Daha gözəl rəngi olsun, daha gözəl görsənsin deyə. Bəzi xanımlar, demək, yağlamamışdan öncə, daha doğrusu sarı vurmamışdan öncə baxlavaya ləpələri düzür. Əziz xanımlar, bunu etməməyisə məsləhət görəm. Çünki ləpənin düzdükdən sonra yumurta sarısını vurduğunuz zaman sobada bişəndə yanır. Həmin sarılar ləpələrin üzərində yanır. Ona görə də məsləhətdir ki, əvvəlcə sarı vurasınız. Sarısını vurasınız üzərinə, ondan sonra ləpələr düzəsiniz. Zövqə görə qoz, fındıq, hətta
hətta badam badam və yer fındığı ləpəsi də düzən var. Mümkündür, yəni olar. Və bir də daha gözəl görüntü üçün qabığı təmizlənmiş ləpələrdən istifadə etsəniz, dəyərli xanımlar, daha gözəl olar. Və ləpəni qoyduğunuz zaman nisbətən çox olmamaq şərtilə bir qədər basaraq qoyun ki, sonra çıxmasın. Sonra biz əvvəlcədən isitdiyimiz sobaya qoyuruq baklavamızı bişməyə. 150 dərəcədə mən bişirirəm, yenə qeyd edim. Bu ərəfədə şərbətimizi hazırlayırıq. Bunun üçün qazana demək şəkər tozumuzu əlavə edirik, tozumuzu. Sonra dəmlədiyimiz zəfəranı süzgəclə süzürük. Sonra demək su vasitəsilə onun miqdarını çatdırırıq 4-3 stəkan 4-3-ünə qədər. Ardınca isə çay qaşığının ucunda limon düzü tökürük. Bunu nəyə görə edirik? Xanımlarımızın növbəti suallarından biri də paxlavamız şərbət döktükdən sonra soyuyur. Soyuyandan sonra paxlavanın üzərində ağ qalıntı şəklində, qalıq şəklində xoş olmayan görüntülər, yəni qalıqlar əmələ gəlir. Əziz xanımlar, bu demək şərbətdir. Şərbətin demək şəkər tozu quruyan zaman xarlayır və şəkər buranın üzərində həmin o qalıqlar, xoş olmayan qalıqlar görünür. Ona görə də məsləhətdir ki, limon düzü əlavə edəsiniz. Limon düzü şərbətdə şəkər tozunun xarlanmasının qarşısını alır. Ancaq limon düzünün də qədərini ötürməyin, çünki o şərbətimizə turş tam verə bilər. Şərbəti qoyuruq ocağın üzərinə, qarışdıra-qarışdıra qaynamasını gözləyirik. Budur, qabarcıqlar əmələ gəldi, şərbətimiz qaynadı. Biz onu götürürük, qoyuruq. Ya soyuq yerdə, balkonda qoya bilərsiniz, ya da lap əvvəldən hazırlayın ki, şərbətiniz, paxlavanız hazır olana yaxın soyumuş olsun. Əziz xanımlar, demək, paxlavamızı 10 dəqiqədən sonra, sobaya qoyandan sonra 10 dəqiqə baxırıq bu saata, sonra 10 dəqiqə sonra çıxarırıq. Ərinmiş, gördüyünüz kimi kərəyağı duru şəkildə gəzdiririk paxlavamızın üzərinə. Mən qeyd etmişdim əvvəldəki aralarına qorumuram yağı. Demək 10 dəqiqə sonra çıxarıb üzərində tökürəm, gəzdirirəm hər tərəfinə bərabər. Və ardınca yenidən demək, sobaya verirəm. 10 dəqiqə xanımlar, yenə qeyd edirəm. 10 dəqiqə sonra çıxarıb yağını dökürük, təzədən sobaya veririk. Budur, paxlavamız hazırdır. Soyumuş şəkildə. Demək, paxlavamız isti olmalıdır. Sobadan çıxan kimi şərbətimizi tökürük. Şərbətimiz isə, yenə qeyd edirəm, soyuq şəkildə tökməliyik mütləq. Şərbətimizi paxlavamızın hər tərəfinə eyni bərabərdə tökürük. Xanımlar, paxlavamız hazırdır. Gördüyünüz kimi parıltılı, gözəl görünüşlü paxlavamız alındı. Dediyim məsləhətlərə siz də əməl edərək hazırlasanız, bu cür gözəl paxlava əldə etmiş olacaqsınız. Yenidən paxlavamızı həmin izlərlə yenidən dəqiqliyini yenə kəsirik. Xanımlar, mən sizə bir incəlikdə qeyd etmək istəyirəm. Paxlavamızın, yenə də xanımların verdiyi suallardan biri, paxlavamızın üst qatı, qapağı, yəni qopur. Bu nədəndir? Xanıma, biz şərbəti tökürük. Şərbət təbii olaraq alta çökür. Üst qat daha az, yəni olur. Və ona görə də qapaq bir demək qopur. Məsləhətdir ki, qabı götürürsünüz, soyuyandan sonra paxlava, fırça vasitəsilə azca suya batırırsınız fırçanı və qabı fırçayla suluyursunuz. Yəni, bol sulu olmamalıdır, yəni nəm edirsiniz. Nəyə görə bunu edirik? Çünki paxlavamızı tərs üzünə biz çeviririk
Nəyə görə sabaha qədər hansısa bir 3-4 saat bu cür qalsa şərbətimiz geri axacaq, qapağı özünə yapışdıracaq və sonra bizim paxlavamız qopmayacaq. Su ilə nəyə görə qabımızı yağlayırıq, daha doğrusu nəmləndiririk? Ona görə ki, paxlavamızın üzəri şərbətli olduğu üçün tərs çevirdiyimiz qaba yapışıb qala bilər. Su ilə ona görə nəmləndiririk ki, qapaq, şərbətimiz, qapağın şərbətli qapaq qaba yapışmasın. Bu məsləhətləri yerinə yetirsəniz, əziz xanımlar, gözəl paxlavalar əldə edəcəksiniz, qapağı da qopmayacaq. Gördüyünüz kimi, baxın necə parıltılı və soçla, sulu, yəni şirəli, gözəl yəni paxlavamız alındı. Yenə də hansı məqamlar qaranlıq qalsa, suallarınızı mənə ünvanlandıra bilərsiniz, dəyərli xanımlar. Yeni reseptlərimlə görüşənə dək. Hələlik!